qutumuz bağlıdır. Bu qutunu bir çoxlarınız tanıyır. Hələ açmamışam. Amma tezliklə açacağıq. Qutunu bu həftə başqa vaxtda açacağıq, indi yox. Üstündə qəşəng hədiyyələri də var. Maraqlı bağlanıb. Amma hələ bağlıdır. Baxın. Deyir o. Özləri necə bağlayıblar, elə də açmamışıq. Özümüz də bilmirik ki, içində nə var. Çünki mən bunu açsaydım, belə bu cür bağlaya bilməzdim. Biz yaxşıyıq. Siz də yaxşı olun. Hələ açma, onun açılma vaxtı var. Qutunu dürsən, amma canlı yayımı açmışam. Axşamınız xeyir olsun. Necəsiz? Super. Nə var, nə yox, gedin zəhv alınız. Məncə yaxşıdırlar. Hər şey yaxşıdır. Salam, əleykümə salam, Mingəçevirə salamlar. İlk izləyicim, Səbahət. Çox sağ olun. Zaurla Moskvaya gəlmisən, gəlmişəm. Ta Moskvaya gəlmirsən, gələrik. Hə, elə yazmışdı. Ta Moskvaya gəlmirsən yazmışdı, hə. Gələrik, niyə gəlmirik ki, gələrik inşallah Allahın köməkliyinə. Volqoqraddan, Lucky Girl. Bizdən də hər kəsə salamlar. Necəsiz, sizinə var, nə? Salam, nə gözəl qutudur, bəli, gözəl qutudur. Hələ açma, hə, hələ. Birazdan açacaq. Qutunun vaxtı var. Bu məhlubları bura gətirdin, hə? Hə, gətirdim, mən. Görsən, məndən var. Səndən yoxdur, olmayıb, olmayacaq. Gördün, hamısını necə dəqiq ölçmüşəm, hamısını qoymuşam. Zahar, bunu elədim 270 qram. 250-270 qram olmalıydı. 270 elədim ki, bu bir çay qaşığı olmalıydı. Az istifadə eləyəsən, o bir qutudur. Bir çay qaşığı verəcəm sənə. Limonun da qabığını soymadım. Necə var elə? Maraqlı bir şeydir. Yaxın gəlin, maşallah. 2000-dən artıq insan izləyir. Qoydu çay qaşığı. İqtidarım görünə alacaq. Allah sizi də qorusun, Zeyno. Hamınızı, bax bizi izləyənləri. Oxu, mən oradan hamının yazdığını ver, özüm eləyəcəm. İstəyirsən belə qoyun. Yox, elə qoyun. Ay, bağışla, mən səni çəkim onda. Elə qoyun, xoşum. Sizi çəkirəm, Zahar bəy. Təşəkkür edirəm, çox sağ olun. Hər kəs salam söyləyir. Bu dəfə Zaurun növbəsidir. Novat mənimkidir. Elə deyirlər. Hə, mənim novatımdır. Novata. İndi mənim novatımdır. Sənə nə lazım olsa, mən hazırlayacağım sizi. Mənə əsas odur ki... Anar Vəlirzayev, təşəkkür edirik. Allah qorusun. Bu buradadır, bu buradadır. Dur ya, buradadır. Deməli, hər şey hazırdır. Bugün təzə almışam, açmamışam onu. Demək, birinci nağaracam. Burada 50 qram pesovumuz var. Bəli. Ölçmüşəm dəqiqdə. Hazırlamışıq. Deyir, dünən getdim, 3 ədəd final yağı aldım. Superdir. Sizin işlətdiyiniz var ya indi. Bol südlü. Can, Allah qorusun. O nə illərdə elə yazmışsınız? 2015, 2016, 2017, 2020. Yəqin ola bilər uşaqlarının doğum günü illəridir. Allah qorusun. Qatığı biraz qarışdıraq. 120 qram qatıq, 50 qram yedirlə, 30 qram qatıq, 30 qram şəkər qatıq, 50, 30, 50. Ucaqdan salam, Xan Lənkərandan salam, Allah sizi var eləsin, nə bişirəcəksiniz? İndi görəcəksiniz, onu deyim, bir-bir elədiklərini görsün, rahatdır, maraqlıdır, çəkirəm onu. Çox asan bir şeydir, çox asan bir şeydir, dostlar. Hamısını bircə-bircə çəkirəm. Əvvəla deyin, görüm, nə tərsiniz? Bizimlə sənə baxırsınız mı? Əlbəttə. Birinci onu güyə bilmirsən ki, baxırlar. Hər kəs maraqlıdır da, baxırlar mı? Axırda qapını açmayanda bu günləri məni söylədilər, batırdılar, yusufaydı. Yox, niyə ki? Maraqlı oldu. Ondan sonra bir yumurta vururam bura. Bunu eləyəcəm belə. Çox asan. 15 dəqiqəyə bişən bir şeydir. Bir dənə də yumurtamız getdi. Əla. Deməli, şəkər tozu, qatıq 120 qram, bir yumurta və onu belə çalırıq. Yaxşıca. Çırpanla çırpırıq. Rövşanə ilə bağlı yazırlar. Aşı, Rövşanə bir başımı oynaşı, bey mənim. Bir dənə bugün mən sonunda sən dediyin söz mənə ləzzət edər. Rövşanə qulağımdanıraq. İndi canlı yayımızı izləyər, məndən inciyər. Amma, ay Allah, insan nə qədər dodağının dibində danışar. Mır, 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 mır. Gedə-gedə necə danışırdı? Bilirəm ki, can gözləriniz gözəldir, Ziyad Bayram. Təşəkkür edin ki... Təşəkkür edirəm, yazılı. Fikrim getdi ora. Rövşanə yeriyə-yeriyə yenə belə... Bilmirəm, özə deyinə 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 deyinə. Rövşanə ilə bilirdi ki, ümumiyyətlə kameraya onun səsi düşür. Nəsə danışırdı? Əslində ona görə danışırdı. O elə bilirdi ki, kameraya onun səsi düşür.
Gör nə geçən yazıb Hüseyin Mahir Axtan Xətka. Yazıb ki, ancaq sizin verilişə baxıram. Cavan adam olmağıma baxmayaraq, sizi tək yaşlı nəsil yox, elə cavanlar da sevir, istəyir. Təşəkkür edirik. Cavanlara da quzu kəsim, yaşlı nəsilə də quzu kəsim, sizin hamınıza quzu kəsim. Sizi sevirəm. Öpürəm hamınızı. Hə, gəldiniz bura deməli. Gəldik. Gəldiniz bura. İndi nə edəcəm? Bugün mən daha çox günəm. Bu dəfə finalın duru yağına istifadə edəcəm. Bundan bir 50 ml lazımdır. Amma bugün bazarlıq eləmişəm, almışam, bitmişdi. Balaq dibində az qalıb orada. Bazarlıq görmüş, sox gözümə. Sözünü niyə soxuram? Söz dedim də, nə edim də, deməliyəm də, bugün almışam. Sən bir adama minnət qoyursan ki, bunu belə eləmişəm, onu elə eləmişəm. Deyir ki, Humita Tiçə, bu qədər işdən sonra yorğun olmamaq. Maşallah. Zahar bu gün, ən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 ə 50 ml-litre deyə mən qoymuşam. Bunun incə yerinə qədər 50 ml-litre. Niyə ki, var da orada. Qoymuşam da sənin üçün qal. Bütün qalları mənim üçün batıracaqdır. Var da qoymuşam. Ölçü şeyi qoymuşam. Yudum qoydum. Qatılı ölçdüm. Bu da sənin üçün. İndi mən niyə bir buna tökün, bundan buna tökün. 10 dərəm qal batıracaqdır. Mənim üçün qal. Heç olmaz batır. Məsələn, bir dənə armudu istəyirkən gətir oradan bura. O armudu stakanla eyni olmayacaq. Onun naxışları başqadır. Baxın onun naxışına. 204-dür. 204-dür burada. Hə, hə, ondan. Bu 204-dür. Salamlar Cənubi Azərbaycandan, Xudafərindən. Allah qorusun hamınızı. Qaxdan salamlar. 138, 140-ın çıxanında 204-dən. 60 milli. Deyir, axşamınız xeyir. Allah sizi qorusun. Bu arada qaxdan salamlar. Qulaq az deyir. Bizimlə sənə də baxırıq. Birdən çaşıb veriliş başlayan vaxt mamama zəng etsəm, deyir, Zahura baxıram. Sonra danışarıq. Sonra da bir sənə eləyirlər. Sonra bir-birlərinə zəng eləyirlər. Sonra onu müzakirə edirlər. Az qaldım, filan şey nətər oldu. Mən də eynən evdə olanda mamamla bütün o absurd zəng gedir də, müzakirə gedir. Gördün, filan kəs nə dedi. Finalın duru yağından da belə tökülüb onun içərisinə. Qoy sənin çəkin. 50 ml çəkdir, belə nədir, belə çəkmişsiniz. Kamera məndən dönmək istəmir canım. Eləmi qaqa. Eləmi qaqa, elə. Eləmi qaqa. Parsabahdan salamlar Günay xanım, təşəkkür. Atam salam deyir, Ağa Səf. Vasif yazır, çox sağ olsun. Deyir, 7% zərətqa ilə baxıram. Çatacaq, narahat olmayın. İşığı biraz azaldın, işığı biraz azaldın. Çatacaq. Hələ ki, Zaur nə qatıbsa, hamısını mən bir-bir göstərirəm. İstəmirəm qaçırdasız. Çünki sonra deyirsiniz ki, resepti tam bilmək istəyir. Şəhər qaşığı da qabartma ilə deyir. Sulu yağın adı final qarğıdalı yağı. Qoy çevirəm, bax. Finalın duru yağından bugün istifadə elədik. Qarğıdalı yağı. Qarğıdalı yağından istifadə elədik. Trans yağ, konservant, xolesterin yox. Dur, ürəyinizi qoruyun. Ondan sonra nə edəcəksiniz? Sonra mən buradan, hə. Yuxunuz gəlmir mi? Sözün düzü gəlmir. Biz hələ çaydan qaynadı. Hə, qaynadı. Mən onu qaçım. İynədim. Sonra limonun qabığından biraz istifadə edəcəm. Yarpağını özüm çıxartmadım ki, qəşək görürsün. Niyə? Nə oldu? Nəyə gülürsən? Gülmürəm, onu eləmədim, bunu eləmədim. İstəyirəm bəyəm. Kim tapşırıb ki, bunları elə? Tapşırıb özdə. Bəs nədir? Əmir gəlib. Əmir gəlib, vəh gəlib. Vəh gəlib mənə. Sənə vəh gəldi ki, bunları elədir. Sizi çox sevirdir. Yoldaşım filmini sizə baxır. Ələkbərov yazır. Sağ olsun. Nefçaladan salamlar sizə. Sonra limonun bax belə qabığını. Bizdə də deyir. Ancaq qabığını, dostlar. Ancaq qabığını belə çərtirik bunun içərisinə. Mamamla danışıram. Yalnız reklamlarda. Gold Girl yazır. Baxın, görürsünüz. Belə süvara salam. Və elə bax, buradan da söyləmək istəyirəm ki, kimsə evliliklə bağlı ürəyi istəyirsə... Bugün sən canlı yayıma girəndə, mən də girdim Dilavərin profilinə. Hə. Orada bir xanım yazırdı, gözəl də bir xanım idi. Ha, elədim, skrin eləyim, onu çatdırmadım. Əgər o xanım bizi izləyirsə, dedi, mən çox istəyirəm gəlim, amma qalmaq yerim məhduddur da. Problem yoxdur, mən... biz təşkil edirik, vursun gəlsin. Kim gəlmək istəyirsə, vursun gəlsin, qalmaq yeri, yeməyimizdir, qalmağımızdır, hamısı bizə aiddir. Zaurun komandasına, bizimlə sən komandasına. Zaurun komandasına, bizim başqa adam orada haqqında. Zaurla, gün orada orada. Yox, həqiqətən. Doğrudan elə oldun. Bir anlıq özüm kənara çıxdım da, başqa adam. Beyni yorulub, daha 4 saatlıq efirdən sonra. Fikirəşim, sonra bilən Zaurun komandası kimdir, özümdür. Mən idim də. Bunun üçünə qara-qara şeylər getdi limona, neybi yox, o da ona gözəllik qatır. Bax, bunu belə eləyirsiniz.
Bak elədiklərimi bir-bir eləyin. Ha, bak sonra bunu heç kim sizə öyrətməyəcək. Cəfərov 059 qəşəng söz yazmışsınız, amma başa düşmədim nə yazmışsınız. Bir az kim belə vanə ilə tama görə. Çox sağ olun. Təşəkkür edirəm. Ondan sonra bir çimdik. Deyir bizi bağlamısınız bizimlə sənə valla. Bir çimdik belə halallıq üçün duz atırıq. Qaradağdan salamlar. Bizdən də Qaradağ rayonuna, bütün qəsəbələrinə salamlar. Sağ olun, təşəkkür edirik. Ha. Demək belə, kim gəlmək istəyirsə, buyursun, bizimlə sənə müraciət eləsin və gəlsin. Ay, müxabbət quruyanıb, yox, gələcək üçün zələ. Elə yazmayın, cavandır. Yox, belə bir təhər bir söz yazmışdı. Bir tüzarı ölübdür. Aha, sağ ol. Ay, yox, var olur. Ay, günay. Tüzarı. Gör, nətər qız olub gələcək. Ondan sonra yavaş yavaş. Tüzarıını gözləyin, mən özüm gözləyirəm onu ki, görüm necə gələcək. Ondan sonra yavaş yavaş unumuzu bura əlavə eləyirik. Burada 270 qramdır. 250-270 qram arası getməlidir. İndi sən elə danışsan ki, güya ki, bunların hamısını sən bilirsən də, oradan şey eləsən ki, burada bu qədər bildik. Yox, nə olar ki, mən deyəndə? Yox, niyə deyirsən ki, demə. Sənkilərə mən deyəndə görsən, nə tər reaksiya verirsən. Olmaz, demə ki, mən. Axı, indi mən qədərini deməliyəm, ya, yox. Ya, niyə deyirsən ki, sən? Mən özüm sonra yazacağım hamısını. Sən yazacaqsan, ha. Niyə müdaxilə edirsən mənim şirkin şeylərə? Əlim üzümdə qaldı, baxın. Əlim üzümdə qaldı. Əlim üzümdə İncə qaldı. İncə bizimdə qaldı. Burada deyiblərə əlim üzümdə qaldı. Qoy, mən Elxan Avirən yazdım. Gözüm qaldı. Günay xanım, mənim qızım Həvva sizi və Zaur bəyə çox sevir. Əsasən, altı bazar Zaurla günaydına baxır. O anonsunuz var, Zaur deyir, hamınızın evinizə gələ bilərik. Həmin an qızım həmişə deyir, nə olar bizə gəl. Harada qalırsınız? Harada qalırsınız? İnşallah gələrik. Bu həftə gələrik sizin mənliyə. Keçən həftə elə oldu ki, avtobusda hədiyələri paylaşdım. Girdim avtobusa, gördüm əkşi. Bu bomboş avtobusda 2-3 dənə adam var. Sürücü də cavan oğlan, dedim gəl bura. Bu sənin qismətindir. Demək belə, sonra bunu belə əlavə eləyirik yavaş-yavaş unu. Görürsünüz? Görürsünüzmü? Görürlər, əlbəttə görürlər, deyək. Allah sizi pis gözlərdən qorusun. Amin, hamımızı. Sizi çox sevirəm. Amin. İnşallah Gədəbəyə gələrsiz qonağım olur. Gələcəm Gədəbəyə. Mən Gədəbəydə olmamışam, çox istəyirəm getmək. Gədəbəydə mən olmuşam, çox gözəl yerdir, səfalıdır, insanları mehribandır. Ümumiyyətlə səfalı yerdir. Gədəbəyin havasına nə çatar ki, işinə, suyuna nə çatar ki, Gədəbəyin havası, suyu gözəldir. Bu gün Şəkidən zəhvirmişdilər Münəvvərə. Allah münavvər. Gördüm, gördüm. Bir nasatır ki, zalım qızı. Dedi, 3 evladım var, evlidirlər, ayrı yaşayırlar. Mamam deyir, sizin daim izləyicinizdir, bütün verilişlərinizi əzbərdən bilir. Vallahi, Allah sizi qorusun, Allah sizlər razı olsun. Mamanızın da əllərindən öpürəm. Allah qorusun. Hər kəsə salam, Sumqayıtdan, Ağcabəddən. Bəli, bugün final yağlarının qarğıdalı yağına istifadə edərək Zaur bəyin növbəsidir. O hazırlayır. Görək nə hazırlayacaq. Masallıdan sizə salamlar. İsmayıllıdan salam. Veriliş çox maraqlıdır. Biz sizin veriliş başlayanda heç yemək də yemirik, heç çay da içmirik. Sən kimi Zaur, verilişdə nə yemək yiyə bilirsiniz, nə çay içirsiniz? Allah hamd olsun, bu günlərimlə qaldım mən. Daha heç yemək yeməmişdim. Ona görə səhər-səhər getdim bütün zəhlərin üçünə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Getdim ora, üçündə idim. Millət gəlmişdi. Sənətçilər zədlər hamısı, insanlar, millət hamısı oradaydı. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah balasını qorusun. Amin, amin, amin. Deyirəm, deyir. Vay ölənin halına. Halına. Ancaq mən də həmişə əvvəl. Vay ölənin halına. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Bax belə, xəmirimizi görürsünüz, nə qəşək yoğrulur. Çox sağ olun, Əmirov Hüseyin. Allah qorusun hamınızı. Sizə də maşallah olsun. Sizi bacım oğlu Ayxan salamlar. Ayxan, öpürük Ayxanı. Allah qorusun. Əllərinizə sağlıq. Hüseyin bəy yazır, bəndəliyə. Əlavə unu qoymamışsan. Bəlkə də indi ola bilər övladınızın adıdır. Nalayım sən, heç əlavə unu qoymamışsan, onu eləmişəm. Zalur, 270 qram qoymuşam da, 270 qram. Orada 200... Əlavə 270 qramdan əlavə bax şeydən... Bugün nəsə... Heç un yox. Bugün nəsə... Nə də eləsəm, deyəcək ki, yox, yaxşı deyil. Yox, un yox. Qucaqlayım, oturum mənə. Özünü çəksin, hə? İndi hə. Niyə? Sən getdin un getirməyədə, onu deyək. Mən un getirmək yerində dalınca çəkdən, o da görmüşsən ki, yedirəm. Dalınca da çəkin. Niyə? Etrafı var. Yox, olmaz ki, elə özümü çəkin. Niyə özünü çəkirsən ki? Mən burdan ağarım. Mən... Ay, bala, bunu cəmat görməlidir, yoxsa yox? Dava, dava deyirsən, sən bu. Ay, günah, bax, o qutulu cəmat nəyə görsünüz? Bax, qutulu çəkib durmuşsan başının üstündə.
Başımı qoyub yatacağım kutusunu. Oo, sən getdin onun üçün də, mən neyim axı? Ay Allah, bu oğlum sənə bugün dava-dava. Dava-dava demirəm, ey balam. Bəs mən gəl dalaşaq. Gəl dalaşaq. Gəl dalaşaq. Davud kimi. Görsən onu. Balaca, avuç xoruzlar olur, yoxlanır. Yazıq qızı. Elə ki, qız mən evdə olmayanda mehribandılar. Mən evdə gəlib qapıdan girən kimi qırğın düşür, bir düşür, bir mərəkə qopur ki, gəl görəsən. Atalarını görən kimi bu uşaqlar elə bir oğullar, Allah uzaq eləsin, düşmən. Ay Allah, o onu yolur, bu bunu vurur. Müsibətdir. Günel, doktor Günel Şəkiyeva yazır. İşdən gələn kimi bizimlə sənə baxıram. Yaxşı elisiniz doktor, çox sağ olun. Yorulmayasınız doktor. Bizim bütün doktorlara öpürük sizi. Öpürük. Bağlarımıza basın. Gönlələr alıb yığmışam, emin bax. Ay Allah. Bax, nə yapsan onu deyə bilirsən, mən deyə bilmirəm ki, filan şeyi bu qədər qramda qoymuşam, bu qədər şey də qoymuşam. Ay Zavrdir, bugün nə gözəl dedin. Dili və qurban verilişdən mimatiyə dedin, burada. Elə dedin. Fikrisi saymaqdadır, Zavr. Ha, nə dedin? Mimatiyir, ay Zavr, bugün nə gözəl dedin. Dilinə qurban verilişdən mimatiyə dedin, burada. Ki, sən buranda deyərdin. Ha, nə dedin, burada nə lotuluq verirsən? Yox, elə yazmıyor, yazıb burada xoruzdanma. Yox, xoruzdanma demədim. Dedim ki, burada belə danışmaq lazımdır, elə qaqa. Bunu sən buranda deyir, burada cavabını verərdin. Nə cəmatın, burada nəyə gəlməndə belə danışsan? Salam. Amin. Rəsul Yu. Rəsul Yu. Nöqtəsif. Yəqin Rəsul Yu. Yusifdir. Rəsul Yusif. Baxın. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12. Ən gözəl reseplər bizdədir. Ən asan, ən gözəl, ən az məhsul gedən, hamının evində olan məhsullar. Ən tez hazırlanan, ən dadlı. Hal-hazırda 3000-dən çox insan izləyir. Maşallah, maşallah. Düzdür. Bu dəfə Zaurun növbəsidir. Baxaq görək nə hazırlayır. Yumru-yumru kündələr hazırlayacaq. Məhz belə. Pesox. Привет с Украины. Украины. Спасибо. Украины. Машаллах сізә. Çox sağ olun. Salam. Pesox da bizə lazım olacaq. Salam deyir Günay xan. Qızım sizi öpür bayıqdan can. Aylin'i öpürük deyin de, zahmet olmasa. De, sen çekirəm. Aylin, sen öpürəm, babam, bağrıma basıram. Allah xoşbaxt eləsin. Amin, bütün babaları. Bura deməli, finalın duruyağından istifadə elədik. Finalın qatı yağından bugün istifadə etmədim. Bugün biraz dəyişiklik elədik də. Dəyişiklik elədik. Çünki resept maraqlı receptdir. İstədik ki, bu recepti sizlə də bölüşək. Gəncədən salamlar, Masallıdan salamlar. Nə qəşəng gündəliyir. Bəli, Lətafət xanımdır, onların hamısını. Kündəliyib belə eləyəcək. Əslində kündəni, məsələn, əllə açmaq daha rahatdır. Çünki böyük kündə lazım deyil bizə. Parmağım düşdü bura. Resepti yazacağım mütləq, narahat olmayın. Videonun altından qeyd edəcəm. Tez hazır olur, bir də sobanızı artıq yandırın, əgər hazırlayırsınızsa sizdə. 180 dərəcəyə qoyun. Demək belə, baxın. Deyir, çox sağ olun, Allah sizə razı olsun. Qızım çox sevindi, bəli, səni çəkirəm. Allah qorusun balalarınızı. Mən elədiyim şeyləri, biz ümumiyyətlə, Günayda mən, ikiniz də elədiyimiz şeyləri ilk dəfə elədiyimizə görə, yəni bu birinci dəfədir bunları elədikdə, başa düşürsünüz. Bunlar çünki hər dəfə, axı çox hazırlayırıq, ona görə hər dəfə yeni reseptlər, təkrar reseptlər eləmirik. Hələ, neçə illərdə eləyirik, bir dənə təkrar resept istifadə eləməmişik. Sən çəkirəm, mən narahat olma. Kadrdasınız. Dəmirin içinə kağız sərmək lazımdır. Füzulidən Elnarə sizi salamlayır. Biz də sizi salamlayırıq. Gəncədən axşamınız xeyir. Ən ümumiyyəvi ailəsi. Allah sizi bilsin. İsmailova. Nəyimiz? Falqamız ikinci şıqqda. Biləsivardan salamlar. Bəli. Bugün bu qarğıdalı yağı ilə, deyirsiniz, özünü göstərirəm. Bax, qarğıdalı yağı ilə hazırladıq finalın. Şirvana salam desə sevinərəm, Günay xanım. Baş üstə, həmişə sevinin. Şirvana ateşli salamlar, Dadaşova. Düz dedim, Dadaşova 15. Belə qoyun bura. Görsən, kəsmişəm, onu da kəsmişəm. Azını kəsdimi? Doğrudan. Hazır qoymuşdum ora. Yatana. Sən kəstin. Qağım əldirdi, aşağısı kəstin. Dalınca çək ona görə deyirəm, sonra sazı bir tələmək olmur işinə. Dəqiq deyirsən, mən kəsib qoymuşdum.
Ay Allah, sağ kurban olun ya. Ne oldu? Kızına bakıram elime. Öyle gelin, ben de bakım. Elimin kızına bakıram. Elimin şişirin yoksa yoktu. Şişirin cümlemle. Başka mevzusu yoktu, benim ancak. Başka bir derdi yoktu. Sen ay gülüm. Bak, bunu böyle eliydi. Sonra bir altını böyle yapıştırdı. Bak. Sonra ha, altını böyle yapıştırdı. Bak bu formada. Geçen. Olduk bura. Geçen. Final çok güzel yaptı. Cavid yazır. Cavid Atlanka taş ben. İcazı verseydin. Elimin altını göstermek istiyorum. Kömeliyim size. Tovuza salam deyirsiniz, Mingəçevirə salam deyin, Kazakstandan salam, Sündü kəndinə salam, baş üstə, çox gözəlsiniz, çox sağ olun. Şamaxının Sündü kəndi? Hə? Şamaxının Sündü kəndidir. Yaqın da. Bizim Sevincin kəndidir. İmişliyə də salam göndərin Günay xanım, maşallah sizə, uğur, kərimli, baş üstə. Salamlar İmişliyə. Balaca oğlunuz özü yatır, yatana kimi yox, yanında olmalıyam, yatandan sonra artıq hə, özü yatır. Öfsandan salamlar. Allah korusun sizi. Bayramlı Cəmil yazır. Sayaqlarım ilk dəfə həmişəli olur da. Birinci dəfə həmişəli olur. Sonra keçdik. Həm də əlin yağlandı. Səfri üstünə belə. Yaxından çəkirəm. Bir ay Günay əli yağlı-yağlı sürməni çəkir. Hə, heç nə olmaz. Nəyə çəkir? Şey, daş qafın sirtməsini. Sürtməsini. Ay Allah, təmizkar oldunuz. Sırqıtdan salam. Novruzova Çınarı, öpürəm sizi çoxlu, çoxlu. Oxusam deyəcək ki, özbə sərf eləyəni oxuyursam, ona görə oxumuram. Nə deyir ki? De deyir ki, Zaur, Günaydan nə istəyirsən? Bütün günü onun da iş, güc, uşaqlar, başqalar. Başqalar. Baş qalmayıb. Yox. Ablam, niyə minnət eləyirik bu qadınlar? Özünüz istəyirsiniz ki, ailə qurasınız. Parmaqlar nə olub? Öz, bunu o günlərin qoz qıranla, fındıq qıranla, ətini dişləyib altında qara hematoma əmələ gəlir. Oy, oy, oy. Deməli, özünüz istəyirsiniz, ailə həyatı qurursunuz. Ailə həyatı qurursunuz, deyirsiniz ki, övladınız olsun, olur. Övlad olandan sonra deyirsən, qoy biri də olsun, o da olur. Sonra deyirsən ki, bu işi görün, bunu eləyin, bunu artırın, bunu azaldım, eləyirsiniz. Bütün hamısını eləyəndən sonra ki, ay Allah, bilirsiniz mənim nə qədər işim gücüm var. Qadınlar özü istəyirlər həyatlarında, bu şeylərin hamısı olsun. Bizimlə sənə dəhşət bağlayıb özünə bizi, heç yerə getmək istəmirik. Ancaq baxaq. Yaxşı eləyirsiniz. Rəqsanənin işi nə oldu? Sabah görəcəksiniz inşallah, baxarsınız. Rəksanə. Rəqsənə oxudun. Rövşanə. Ha, ola bilər mənim fikrim getdi. Orada Rəqsənə adında yazan xanım da var idi. Günay xanım, Biləsuvardan salam. 27 yaşım var, ailə qurmaq istəyirəm. Çox da belə görünüşünüz gözəl bəysiz. Aqil Rızazadə. Mütləq yazın bizimlə sənin səhifəsinə. Aqil Rızazadə 27. Sizi qeydiyyata alsınlar, gəlin. Yekaterinburqdan salamlar. Aha, Davud dedi. Nə qədər adam var canımızda? Hal-hazırda 3000-dən çoxdur. Ay maşallah. Laçınlılara ay, salam göndərin Cavid bəy. Eşq olsun, Laçına eşq olsun. Şirvandan salam, sizi çox sevirik. Laçın cəmaatı çox mərd cəmaatdır. Maşallah. Həqiqətən də. Əhəd 95, Şirvana da salamlar, bol-bol. Çox sevirəm mən Laçın cəmaatını. Dəyərlidirlər. Maşallah. Allah qorusun hamısını, bütün Azərbaycanımızı. Sizi çox sevirəm. Oktay Ləman yazır, biz də sizi sevirik. Qusardan salamlar, sizi çox istəyirik. Allah qorusun hamınızı. Bunu çox 15 dəqiqəyə pişəcəkdir bu, 15 dəqiqəyə. Əladır da, göstərərik. Əlbəttə, yox, pişənə kimi hamısını göstərəcəyik. Bunun o qədər gözəl qoxusu gəlir. Limonda buna belə qəribə belə bir qoxu verir də, limonun da... Belə... Aha. Geçəndir, iyi geçən gəlir. Aa, Əfşin Azəri də buradadır. Var olasız, əzizlərim, hər birinizi. İndi Əfşin deyəcək ki, Zaur, sən nə oldu, gələ bilmədin. Əfşin, kəş bircə gün özümə kamera yerləşdirəm bütün günü. Onsuz da biz hər şeyi kamera azadır. Yox, son bu həftələrdə də o qədər hadisələr oldu ki. Bircə dəfə gəlir o kameranı quraşdıram özümə, baxasın ki, nə qədər qaça qovdayıq biz. Gələcəm ona söz verəm. Təzə bir əziyyət çəkir bütün günü. Bəli, Marta xanım, 1965. Beyləqandan salam, çox sağ olun. Elnurə Paşa yazır, alimin işinə yerdə qaldı. İnşallah sabah hamısına açıqlama veriləcək bizimləsəndə 15.00-dan 19.00-a kimi.
Naxçıvandan Rafael Fatima salam deyir. Biz də salam deyirik, öpürük. Yəqin ki, balalarınızdır. Onu deyir, ürək formasında da edə bilərsiniz. Yo, yo, ürək formasını da istəmirəm. Elə qəşəng alınır. Baxın, qoy, nə, şey, çəkin mi? Hələ onu şey edəcəm. Hələ onu bir də məsələsi var, onu edəməliyəm. Necəd, bəyəndiniz mi? Qəşəngdir, gözəldir. Hər bölgəyə salam dediniz, Bərdədən başqa. Bərdəyə də ateşli salam verir. Bərdəyə salam verməmək olar. Bərdəyə salam verməyən özünü tanımır. Bərdədən var bəyəm. Almanya'dan sizə salamlar. Almanya'da çox salamlar. Darıxmışam Almanya'nın küçələrində gəlib qışqırmaqdan ötürü. Yadımda. Bir dəfə deməli, Günayla getmişik. Ay Allah. Akşam oldu, həftə içi idi. Bir dənə inli cinli tapmadıq çöldə. Allah, mənə bir qışqırmaq gəldi. Mənə bir qışqırmaq gəldi. Dedim, aha, bunlar nətər burada belə bəs, belə səssiz, küsüz, nətər, belə şey olar. Biz öyrəşmişik ya, bu qışqır, bağır, nə bilmə, çağır, mağır. Əfşin yazır, Zaur, nə yaraşır belə sənə? Çox sağ ol, ağa. Görürsən mi, nə hazırlayır Əfşin bəy? Bunu, əslində... Belə eləməliyib, eləyib qoymalıydım da belə. Zaurla Günaydın verilişində kimin evinə getdiyini açıqlayacaqsınız bu həftə? Təbii ki, təbii ki, mütləq açıqlayacaq. Qalib də seçiləcək. Bu həftə maşallah o qədər hədiyə verdi. Soyuducu, 2 dənə telefon getdi. Hələ bir telefonda bu həftə veriləcəkdir. Bu həftə bir telefonda. Bu həftədə Zaurla Günaydının 5 yaşı tamam olur. Bəli. 5 ilimiz. 5 il. 2018-ci ilin məhz yanvar ayının 26-sında başlamışdı. 5 il, ay Allah, 5 il biz göz qırpımında gəldi keçdi, heç bilmədiyə necə gəldi keçdi. Doğrudan vaxt o qədər tez ömrüm necə gəldi, necə keçdi, heç bilmədim necə gəldi, necə keçdi. Deyir Zaur, deyəsən sabaha sifarişim var, əllərinə sağlık. Allah haqqı, mən qənnatçı olsaydım, Qurana and olsun cəmata, heç vaxt keyfiyyətsiz gəl. Keyfiyyətsiz məhsul, keyfiyyətsiz nəsə bir şey təqdim eləməzdim. Keşəkdir, hə? Allah'a and olsun. Həm özüm nəyi yeyirəmsə, bizim evdə nəyi yeyiriksə onu təqdim eləyirik. Əfşin yazdı, Allah sizi qorusun. Zaur qardaş və Günay bacım. Çox təşəkkür eləyirik. Çox sağ ol, Əfşin. Çox sağ ol, Əfşin. Həyat yoldaşınıza da bizdən çoxlu salamlar. Deyəsən, qaynanam da burada canlı yayımdadır, odur. Odur, özdə mən profil şəklində mən çəkən şəkilim, amma öpürük səni. Zaur, onun içinə şəkər tozu ilə bərabər çəkilmiş qoz ləpəsi də olar. Onda əli olar. Yo, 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 helə xoşuma gəlmir. Helə xoşuma gəlmir. Belə yaxşı. Amma öpürük səni. Mamam yazıb onu. Hə, mama yazıb. Mama, başında dönülməz. A, sən niyə yatmamısan, ürəyim? Canım az, başına dönüm sənin. Ürəyim az mənim, nəfəsim, gedib gələn nəfəsim, salamlar. Varlığım. Amma qəşəng alındı, bax, gəlinə qəşəngdir. Davud bayaq deyirik, maral, qapını aç. Mama, bayaq sənə deyirdi. Sən nə oldu? Yox, əvvəldən danışdı, şeydən. Yox, yemək yedirik belə deyir. Qapını aç, maral, nərgiz, naral, nərgiz, maral, nərgiz. Mama maral deyirdi, Dilavərdən maral deyirdi. Qapını aç, maral, qapını aç, maral. Məsələn, Dilavər qoyub da, maral adını. Ürəyimiz getdi, ürəyimiz getdi. Maral, Nərgiz, maral, Nərgiz. Bibisidir Nərgiz, elə hə deyirdim, maral, Nərgiz, maral, Nərgiz. Mədunə xanım, hamısını oxuyuram, bax, indi siz yazanı da oxudum, süper. Prosta çox yazılır axı, siz öz yazdığınızı ekranda görürsünüz, elə bilirsiniz, mən də görürəm, amma mən nə gəlirsə ekrana, onları oxuyuram. Pişirdiyimiz nədir? Az qalıb, artıq görəcəksiniz. Nəticəsi necə olacaq? Siz bunu çəkin, zəhmət olmasa. Çəkirəm, Zaur bəy. Cənubi Azərbaycandan salamlar, çox sağ olun. Sizə təşəkkür eləyirəm ki, şəkini salamladınız. Allah sizə pis niyyətli insanlardan qorusun. Çox sağ olun, çox təşəkkür eləyirik. Buzu kəsin mən, şəkidən var bəyə. Salam, salam, salam. Günay sizi də görək. İmkan versə, göstərə bilərəm özümü. Niyə? Görmək istəyir, canadın. Niyə? Yazıb da elə yazıb. Adını oxuyum. 7777777777. İndi yaxşı, gələn həftəki sənin növbəndir ya pişirmək. Görün də mən həftə çəkəcəm onu. Sən mənim kimi çəkə bilmərsən. Mən çox qəşən çəkirəm sən. Sən mən çəkdiklərimi şəhmisən ki, mən deyib, burada raskat qeydirəm. Bunu açıram, heç onu göstərmirsən, nətər açıram.
nəfər edirəm. Bu bir cəmaat görsün də. Ax, ekranda sən də tam olaraq göstərirəm. Tam ne edirəm ki, mən əlimi çəkinəm, buranı çəkinəm. Gör, cəmaat bunu görməlidir ki, görsün nə hazır edirəm. Mən elə çəkirəm ki, hamısı düşür. Sən heç narahat olma. Opşi verim sənə. Hə. Niyə? Opşi vermişəm də, mən ətər verim. Sən bu şalvarı yaxşı yuyarsan. Üstümdə pesoqdan tutmuş hər şey var. O yanı yerə töküldü hamısı. Axşamınız xeyir, mən ilk dəfədir canlı yayıma qoşuluram. Çox sağ olun. Ümumiyyətlə deyir, sevmirəm canlıya, amma siz cütlüyə simpatiyam var deyə, ona görə çox sağ olun. İzlədiyiniz üçün. Yox, olmaz. İstəyirsən ayrım 4-4 qoyum. Yox, yox. Birdən bu şişər dəyər bir-birinə. Birinə ayır. Yox, şişməz, elə də çox şişəm deyil. Birinə ayır, sal aşağı. Hələ, bəs eləyəcək görəm. Bunu da bura, ayırsın. Ay Həsənova, haradaydı məndə o bəxt? Nə olur, bəxt edir. Deyir ki, içində 1000 manatı verdi Zahir bəy. Nədir? Verdin? Yox. 1400 özdə. Nə etsə, keçin dəfə azdan eləmişdik, hə? Sən ucuzdun da. 50 manat idi, sən ucuzdun. 50 manat idi. Hə, 50 manat. Sən ucuzdun, sən verdin. Mən ucuzmadım ki. Haradaydı məndə o bəxt? Mən ucuzmadım ki. Sən ucuzdun. Necə ucuzmadın? Millət hamısı götürdü yazdı ki, günlərdir. Xeyr, mən həmin videonun altına bax, yəni, yazdı ki... Yəni bunu necə açmağınızın heç bir fərqi yoxdur ya. Sağır günlərdir. Əsas o bükülürdü ya, bunun hansı formada açmağınızın heç bir fərqi yoxdur. Əsas odur ki, bu ruleti belə aldırasınız. Belə, belə. Belə, belə. Bükülməyini göstərsən. Hamısı düşür, narahat olun. Soqda çim-çim eləyir, çıxır. Qəşəng, qəşəng. Tovuzdan salınlar. Az qaldı, 2 dənəsi qaldı. Onu da eləyirəm, tabi. Biz artıq sobamızı qızdırmışıq. 180 dərəcəyə qoyursun sobanı. Soba 180 dərəcə olmalıdır. Niko 97-60. Bəli, bəli, bəli. Nə deyir? Nurayna, çox sağ olun. Yadınızda saxlayın, xəmiri unla açanda cırılır, yağla açanda genişlənir, yayılır. Altını bir balaca yağ eləsəniz, çox yaxşı olacaq. Görsən, sən də mənə deyirdin ki, niyə un qoymamışsan? Mən bilirdim ki, sən belə eləyəcəksən ona görə. Bir də gəldik, görürsünüz. Bir dənəsini belə qaydada göstərəm. Tələsmə, tələsmə, tələsmə. Asıl. Qəşək. Çim, çim, çim. İrkutskdan salamlar. Sizi çox sevirik. Çox sağ olun. Sağ olun. Sən də salamlar. Sumqayıtdan salamlar. Deyir, heç bunu bilmirdim. Uğur official. Yəqin uyaq məsələsindir. Çox gözəl cütlüsüz. Çox sağ olun. Rübabə yazır. Allah sizi qorusun. Çox sağ olun. Mən yazdığım şərhi oxuyun da, Nuşu canlıqla yeyin. Çox sağ olun, Aysa. Yəni, çox böyük şeylər aparan bir xəmir deyil. Görün, heç mən ona əl vura bilərəm. Mənə deyirlər, Zahru, niyə kömək eləmiş? Gör, heç mən bu xəmirin bir dənə belə barmağımı vura bilərəm. Yox, o axı mənimkidir. İndi mən eləyirəm. Mən səhənkilərə vururam heç. Vurursan. O gün əlində tutub belə-belə sıxırdın o şeyi, mən nəyi? Hazırladığım ruleti. O qədər sıxdın ki, yaxşı ki, qırılmadı hələ. İnsafın olsun. Ədalətli ol, vicdanlı ol. İnandı mən sənə. Niyə elə dedin ki? Ki, yəni, düzgün danışdı. Mən onun çəlimi sıxmışdım ki. Xeyif ki, burada videonu geri qaytarıb göstərmək olmur. İndi mən göstərərəm izləyicilərə. Biraz geri qaydın, səhifədən izləyə bilərsiniz. Yox, ara qocanlı da baxırlar. Nə qədər adam var? Ruzi Kabi, sizi sevirik. Günay və Zaur 3000-ə yaxındır. Çox sağ olun. Saat bir xəbərin var, neçədir? Neçədir? 12. Hə, olsun da, 15 dəqiqədə bir şey. Doktor Rəşad Şolan gəldi canlı yayımıza. Ay, doktor, sən yatmırsan, qardaş. Eşq olsun, mənim qardaşıma yazır. Sən nə varsan, sən yatmırsan. Bu həftə söz veribdir, bizi yeməyə aparacam. Deyir ki, Günay xan, bizim arvad sizin canlıdadır. Bayaqdan su istəyirəm, gətirmir. Sən Allah, sən səsən. Adı nədir? Murat Həsənovun həyat yoldaşı. Çox xahiş eləyirik. Həyat yoldaşınız. Gedən bir qurtum su verdirən özünə gəlsin. Xahiş edirəm. Söz, bitdim. İndi gedir tələsmə, sobaya. Tələsmə, tələsmə, çəkirəm səni, tələsmə. Bu, biraz düzəldim, burasını. Bu, siftə siftə elədiklərini, bunları da biraz mühkəm yapışdırır. Adamın əli sonra yatır da. Ortasında, hə.
Hoppaz inşallah. Nədir budur? Da nədir, nədir budur? Elədim də da budur. Yıxın arxam düz yerdə. Bilmirəm nə edirsiniz, amma çox sağ olun. Gün keçə yerdən salamlar. Günəş verən salamlar. Üsullu, qabiliyyət. Qabiliyyət. Bəli, bəli. Bizdən də atəşli salamlar. Deməli, neçədir saat? Saat neçədir? 23.57. 23.57, 15 dəqiqə sobada qalmalı. Dəqiq 15-dir. Hə, 15-dir. Gör nə gözəl. Ay Allah, bu necə gözəl görsənir. İlahi, sənə qurban olun. Qardın? Hə. Bu boyda əl öpərlər, çox olsun, ay günay. Sağ ol, sağ ol. Şöv. Gördün? Qobuzdan salam olsun. Gördün mü? Səliqəli, səhmanlı, qabiliyyətli. Bax, gördün? Sür. Sən ola, dəymə, işin yoxdur, mən özüm eləyəcəm. Çox sağ ol, Zaur, dəymə. Tökmə evə, bütün qarışqa basacaq evi. Zaur, qarışqa basacaq evi, yaxşı. Qoy bura, mən özüm silib təmizləyəcəm, sənin işin yoxdur. Qarışqa nə gəzir bizdə deyəndə ki, yerdə qırıntı qalandan sonra qarışqa hər yerdə gəzir. Təkcə bizdə. Bu da tutardı, bunlar da tutardı. Sən ola, dəymə, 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 basma. Limon qalsın, bu çayına içəyəyim. Çay dəmlədin, sən onu de. Mən çayı ora qoymuşdum, qabları yığma ora, özüm təmizləyəcəm. Özüm təmizləyəcəm də, gəl sən telefonu götür, mən yuyacam. Niyə ki, qoyum yuyacam? Biraz da sən tutma telefonu, qolum qırıldı. Mən qabını anam. Nə tər? Mən qabını anam, gəldim, dedi ki, gəldim, biraz da özüm yuyacam. Özüm yuyacam, dedi, mən qabı yuyacam, deyir, gəldim. Buyursun, qana baxın, qalıb orada. Din, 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 din. Sunkamdan nə götürürdüm, mən nəsə götürürdüm? Və salam, bitdi. Gördün nə keçə səhmana salıram buraları ki, indi o pişib çıxanda... Mən özüm olar, bir yerinə yığacaq. Hələ bir dəqiqə keçir. Ay mənim cücəllərim, ay mənim gözəllərim, bəh, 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 gözəllərim, bəh, bəh, gözəllərim. Hazırladım, çox sağ ol. Gördün? Neçə dindi? 59. 59, 2 dəqiqədir qoymuşuq. Ay Allah, evi nə günə qoyur, ürəyim partlayar yazır Mehdi Mehrac. Görsən? Nə var da, nə söyləyəm? Nə varmışam? Deyir, yəni dəymədə sənin işin yoxdur. Yaxşı mənə da deyir, pis mənə da demir. Qarışqalar XX qoyub xanım. Qəşəng şişirlər, ha? Hə, qəşəng olacaq. Topuşdaşırlar, elə qəşəng adı var ki. Topuşdaşırlar. Getdim çay hazıram, ağa. Kəş bir-birindən qopya ver, mənə biraz qoyacaq. Çox qəşəng dadı var. Uşaqlar yatıb çox səs salmayın. Yox, narahat olmayın. Onlar yatandan sonra. Leş kimi düşür. Davud bugün mənim. Dar. Dilavərdən əmliyim südü burnumdan gətirib. Sandı yerinə yundurdum onu da. Özə dilişə hamamda verib. Bacı da yundu. Bacı gəlsin. Bacı da yundu. Quzovnadan salamlar. Əllərini yusun. Niyə yururam ki? Nə olub gəlim xəmirə deyib, buna deyib. Yaladı əllərini. Niyə? Bəli. Quxnaya bomba sal deyə. Hanı bomba salmışam? Hanı? Bombadır da. Hanı bomba? Ha, nədir ki? Bir də göz qap qaçaqdır da. Deyə. Budur. Bir də bu. Bir şey yoxdur, özüm təmizləyəcəm. Bu gül kimidir? Bunu bir dənə siləsən, qutardı getdi. Bunu içəridən bir dənə əlinlə belə sildi, qutardı getdi. Dənə qalıb ki burada. Limondur. Bir dənə saldın. Bu da buna nə olubdu ki? Hə. Əsas odur, final yağlarımız bizdən bərabərdir. İndi hamı gözləsin, görək necə olacaqdır. Amma Allahın dostun çox qəşəng olur, ha, ona baxın. Tıklayın ekranı, tıklayın. TikTokda olsaydı, deyərdim şir atın. Ay, səhv, bəlkə ot dəmiyim, ramaşka dəmiyim. Yox, sən nədir, tapas, ot nədir? Niyə, ramaşka yaşıqda? Ot nədir, yox, bir ot. Özümü qoyun hesab edirəm ona. Çox qəşəng çıxacaq, hazırlayın. Son halını görmək istəyənlər gəlsin ekrana. Resepti paylaşacağım, mən tutamıyorum. Günaya kömək elə deyəndə mən eləmişəm də, mən pişirmişəm. Mən, o pişirəndə mən yuv təmizləyirəm, mən pişirəndə də o yuv təmizləyir. O gün məni burada üstümə qışqırmadın ki, yuv təmizdə. Çox pis olar. Qışqırma olar. Hayasızın üstünə qışqırma olar sizcə. Hə? Gəlin bərdiyə, baş üstə. İnşallah. Zaur, sən yemək verən adamsan. Allah canını sağ eləsin. Zəncandan salamlar. Maşallah, əllərinə sağlıq.
Gözün nətər oldu. Mematinin gözünü nətər. Yekə də eynəyə taxıb gəlmişdi. O da o rəng eynəyi hardan tapmışdı o mən ona məhsəl qaldım. Sarı şişələr var belə. Belə qızılı şişələrlə zadan taxıb belə yaraşdırıb gəlib ya əməlli başdı. Amma mən sizə bir şey deyim də, orada oturan adamların hərəsinin bir cürə xasiyyəti olsa da, heç birisinin belə deyək də kini, küdurəti, pisliyi yoxdur da. Başa düşürsən? 57 bu da 0-2 neçə eləyir? 0-2 3-5 dəqiqə. 5 dəqiqədir. 10 dəqiqəmiz qaldı. Kardeşim bayaqdan nə qədər salam verdim. Aleyküm əsalam. Can siz yazırsınız, mən yenə deyirəm. Özünüzün ekranına çıxır, elə bilirsiniz biz də görürük. Bizə biraz xəmirə nə vurmusan? Görək necə olur, biz də bişirərik. Baş üstə yazacaq. Allah haqqı çox qəşəng olur. Çox qəşəng olur. Hətta siz istəsəniz, məsələn, yüngül cem də sürtə bilərsiniz üstünə belə. Yüngül, belə yüngül. Uy, dıbış, dıbış, kökəlirlər. Ni-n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 i
Görürsən, mən səni tərifləyirəm. Mən eləyəndə sən mənim. Görürsüz nə gözəl çıxır? Baxın. Ay qardaş, mən qənnətçi olmalıydım. Mən şirniyyat bişirən olmalıydım. Axı mən televiziyaya niyə gəldim mən? Gedirəm televiziyadan. Yox, sən televiziyada olursan. 3500 Anam Dilavər məni dünyaya gətirəndə televiziya üçün dünyaya gətirib. Səni anam benim için doğurmuş canım. Hamırını benim için. Ben benim hem de TV için yoğurmuş. Bığlarımı uzadıram, birazdan sonra belə vuracağım ben, belə. Kaynadı. Çaydanımız kaynadı, çaydan. Orasını götürəcəm, belə. Bığlı. Salmayan şkafımın evine koymuşsam. Yaşanı imkan verməzə, kofenin açarım, verin, alsın. İşte deyirsən ki, siz Azərbaycan alamsınız abi. Çox sağ olun, təşəkkür edirəm. Sizin səbirsizliklə gözləyirəm. Allah xoşbəxt eləsin, çox sağ olun. Aqil, minnətdarım, zavr, mahnı oxu, maşallah. Mahnı oxumaq havasında deyiləm. Allah Teala hamımızı qorusun. İnşallah mahnı da oxuyarıq. Allah. Deməli, saat neçədir? 03. 04. 57, bu da 04. 7 dəqiqədir. 8 dəqiqəmiz qalıb. Bunu çox qızartmaq lazım deyil. Ha? Bunu söyləmək istəyirəm sizə. Buna çox qızarmağa et. Oy, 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 topuşdaşırlar. Nə gözəl olublar bunlar. Nə gözəlsiniz siz. Nə şirinsiniz siz. Mümüli, mümüli, mümüli. İsveçə qonaq gəlin. Siz çağırdınız, biz gəlmədik. İsveçli bayaqlarım yazan oğlandı. Mən bir dəfə efirdə də canlaşmışdım. Orada dedi ki, İsveçə gəlin. Dünən hansı? Yo, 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 bayaqlarım. Qaynamadı. Hə, mən yo, yo, qaynamadı. Qaynır. Yo, qaynamır, Reza. Qaynar su. Su çox qaynardı. Yo, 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 qaynamır. Hocam. Gətir, iliyim, baxın. Bax, çünki su qaynarıydı, çox qaynardı. Onun içinə süzdüm. Üstümə tökərsən, ha, gözlə. Da burnunu salmışsan içinə, yandırarsan. Aşırdaşın da burnum yekədə hər yerə girir. Mən neyiniyim? Mənim kimi topuşdular. Allah sizi xoşbəxt eləsin. Çox sağ olun. Mən nəvəm sizi çox istəyir. Çox sağ olun. Salam Zaur İrandan. Əleykümə salam. Maşallah. Bizə qonaq gəlin. Haradasınız? Bir gün bak kim desə ki, bizə qonaq gəlin şəhərdə. Qonşularımızdan deyən yoxdur. Əvvəl yenə qonşular girirdi, deyirdi ki, durun gəlin bizə, gələk sizə. Axşam gedək onlara qonaq. Hə. Şirniyyat hazırlayaq, gələk. Ya da ki, üç fərqi yoxdur. Qonşumuz olmasın, başqa yer olsun. Mir salam, nə tərsən? Bizim Mir salamdır. Miri, axşamı xeyir. Bıyıqlarım uzanmış. Zaur, niyə belə gec yatırsınız? Valla, nə bilim, belə ilə baş qarışır belə-belə şeylərə. Gedir, deməli, 8-9-cu dəqiqəyə keçir artıq. Yitirinlər, nah, nini, nini. Nah ni ni ni, nah ni ni ni, nah ni ni ni, nah ni ni ni. Şirniyyatınızla içirik də çayımızı. Bəli. Şirniyyatla içirik çayı. Bəli. Final mətbəx yağlarına və duru yağlarından bugün istifadə elədik. Mətbəx yağından yox. Mətbəx yağından keçən dəfə günah istifadə eləmişdi. Mən də duru yağından istifadə elədim. Və çox yaxşı bir şirniyyatımız alınır. Bunun adını siz qoyun. Adını qoyacaqsınız, indi demirəm. Nə oldu? Sən söz söküldün. Nəyə? Bunun adını siz qoyun. Düz deyirəm də. Adını Fərha qoydum. Mən bilirəm nə deyirəm. Doğrudan? Bəli. Adını sən qoy. Adını sən qoy.
Aşkımızın adını sen koy. Adını sen koy. Canlı açanda uşaqlarınız harda olur, kim baxır? Ay Allah, hara qədər fikir qəşirləri. Yaxın uşaq, bu vaxtda uşaq qalar. Uşaqların öz otaqları var da. Buradan belə dönürsən sağa, sağdan da biraz belə dönürsən. Sol tərəfdən fırlanırsan, gelsən, o birisi başda uşaqlar. Kardeşim, o gün kimin evinə qonaq, amma demədi, böyük səbirlə gözləyirəm. Bu şənbə, günay, o gün mən qutardığım evdən başlayacaq. Və qutu da gəldi bizə bir dənə yekə qutu. Açmadım ki onu. Ağzı bərk möhkəm bağlıdır. Açmadım. Bir də bizim bu yeyin 5. 5 yaşımız. Zaurla günaydın. Ukraynadan salamlar. Ponçikik. 5 yaşımız. Zaur, o yağlar... Azər, Türkən kəndinə qonaq gəlində baş üstə. Tərtərin Mamırlı kəndinə salam deyin. Tərtərin Mamırlı kəndinə buradan salamlar. Nənəm deyir. Adı Zaur Şirniyyət. Nənəm deyir, heç nə istəmirəm. Bir oyaqlarla hazır. Az oxuyu onu. Bunu oxumadır. Heç nədim, oxumadır. Nənəm deyir, heç nə istəmirəm. Ha, nə olar? Yox, ölsün deyil bəlkə. Olsun, ə? Mən nənənin əri olum, yoxsa nə? Yox, sən də yəqin evlənmək istəyirdi, ailə qurmaq. Hə! Tarih önündəki burada deyilməri. Ay, Allah! Qorxdum, ə? Nənəndən qorxdum. Yox, deyir ki, yəqin ailə... Nənən deyir, hə, heç nə istəmirəm, ərim olsun bircə dənə. Hə, nənənə quzu kəsib mən səni. Yəqin nənəsində var. Deyirəm də, bayaq ki, yox. İsveçə gəlsəniz, Örebro şəhərinə gəlin. Hansı şəhərə? Örebro. Örebro? Örebro. Çərsüzünmü sənə, yoxsa şirniyyatın? Neçə dəqiqə qaldı? Gürcüstandan, Marneulludan salamlar. Binəqədiyə qonaq gəlin. Ürəksiz, çox sağ olun. 3800 adam var. Gürcüstana. Deməli, 00:08, 11 dəqiqədir. 11 dəqiqə. Bir şeyimi tapaqda mənə kömək. Necə kömək eləyək? Şəkilini atın, direktə qoyaq. Direktə, istoriya. Şeyə, istoriya qoyaq. Şağandan salamla. Direkt atın demək istəyir. Allah rəhmət eləsin. Allah güldürsün sənin canım qardaşın, Müsailə Fərzullah. Türkiyənin Samsun şəhərinə gəlin. Deyirsiniz, ey gəlin. Gələcək yorudur, qalacam Samsunun ortasındakı, burada belə git kim ortalıqda. Samsunun ortasında. Bəs adam demişdi, gəl günə. Nəqiş əyindilər bunlar. Görsən, mənim ürəyim yoxdur, sən kim ola bilmirəm. Sən mənim şirəmdə qoymursam, tarifləmək. Niyə, sən saqqalımı dartma. Rəşanə Akazva etsə mafiozi. Niyə? Yazıq Rəşanə. Razborki yazan adamdan çağırır da. Bir dənə bugün o ürəyindən tikən sənin o sözündən çıxdı ki, axırda ölümlə gedirdi. Deyilə. Yox, o elə bilirdi ki, kamera onu çəkir, o da nəsə deyə getməlidir. O boyda danışmaq olardı, bir xeyli yol getdi o. 12 dəqiqə, 3 dəqiqəmiz qalıbdı. 009, 3 dəqiqə tam hazır olacaqdı. 10. Resepti yazın zəhmət olmasa və yerləşdirəcəyik. Reseptə siz baxın, ümumiyyətlə, Instagramda qoyacaq da canlı yayını yerləşdirəcəyik. Elə sıra yazacam. Və canlı yayımı yerləşdirəndə sizə bir sualım olacaq. Görün, nə çay dəmləmişəm. Sizə bir sualım olacaq. İşdən izləyirəm sizi. Bərdəyə salam yollayın. Bərdəyə can qurban. Bayaqdan 10 dəfə Bərdəyə xeyim. İmişliyə salam dedim. Parsabaddan salamlar. Privet İstanbula. İstanbula da, hə, İstanbula. Niyə oxumursunuz? Oxuyuram. Profildə müsaldır adı. Kimin adı? Zahar bilir ki. Deyir Zahar, bilirlər ki, gəlməyəcəksiniz, ona görə deyirlər, gəlin. Allahın da olsun, bir dəfə... Hayır, gəlmirik ki, gələcək. Bir dəfə Təbrizdən məni helə qonaq çağırmışdılar ki, dur gəl, dedim gəlləm. Mindim buradan maşına, birbaşa promoy Təbrizə. Getdim Təbrizə, getdim durdum düz Təbrizdə, xiyaban var orada, bir dənə şey xiyabanı. Şəhriyarın məzarının yanında... Ustad Behtoninin yeridir, bir də Şəhriyarın yeridir, orada bir dənə xiyaban var. Getdim, durdum orada. Ay, sən göz oyayım, Şəkiyə gəldi, baş üstə gələrik inşallah Allahın köməkliyinə. 11 oldu, neçə dəqiqəmiz qalır günay 11 olursa? 14 oldu, da elə. 14 dəqiqə. Bir dəfə belə açıb baxa bilərəm. Açım göstərim bir dəfə içərdən. Şəkidən bir qanımla tanış oldum, hə? Həkimə getmişdim. Çox
Çok güzeldiler dostlar. Böyle hazırlayın evde sizde. Çok geçen olacak. Uşaqlarınız çok beğenecek. Onu xüsusilə şeker tozuna batıranda qoyun. Elçiyimi götürün. Elçim, elçim nədir bilirsən? Elçimimi qaytar. Deyirdi. Elçim nədir? Uşaqlar yadınıza salın bir dənə. Elçim nədir? Bir dənə şey var. Deyirdi. Elçimimi qaytar. Elçim. Elçim. Elçim nədir? Elçim eləcəkdir də. Yoxsa? Eşitməmişim. Xaçmaza gəldi zar. Niyə oxumursunuz? İsveçdən salamlar. İsveçdən də çox adam izləyir bizi. Sizdə saat neçədir ki belə? Salam necəsən? Sumqayıtda gəlin də Şənbə bazar. Tərtərə gəlin başla. Bakımı nisbiş. Nisbitsa. Qazan tutan. Yox, yox, əlçim, əlçim. Yundidən, əlçim yundidəndir deyir. Əlçim. Əlçim yundidəndir. Yundidən. Əlçim. Yadımda deyil mənim. 3867 adam. Tam gözlüyü nəticəni. Əlçim çomaqdır. Yox, Qubadan salamlar. Xəmir kəsəndir. 5000-dən çoxdur. Türkiyədən salamlar. Günay deyir ki, mən hazırlayanda 5000-dən çoxdur. Nə olar, qalxın 5000-ə. Bəli, mən hazırlayanda. Qalxın, xahiş edirəm. 5700. 5000 olunda. 700 hardan çıxdı? Orada axırda göstərdi. Sən hazırlayanda mən oradaydım da, ona görə. Mən belə-belə gəzirdim, mən deyirdim. Bax, Günay hazırlayır, Günay hazırlayır. 5000 olaq da nə olar? 5000 nəfər olaq, xahiş elə, mənə xatır. Durğuzun yanınızdakıları açsın. Hamını oyadın, Instagramını açsın, hamını deyin, tıklasın, yaysın, canlı yayıma atın Instagramdan, oradan ora, oradan ora. Xahiş elə, 5000 olun, bunun acığına 5000 olun da. Məni çox istəyənlər gəlsin, 5000-i keçək. Buradan bu ox şairəsi var ya, üç bucaq, onu göndərsən ki, məsələ canlı yayıma. Günayın acığına 5000 olaq. 3959, 3967, 81. Hamı indi göndərəcək canlı yayımı. Üç bucaqla göndərə bilərsiniz. 79, düşür qalxır, düşür qalxır. 69, 79, 69, 79. 50. Üç bucaqdan belə göndərə bilərsiniz. Kim axşam, bilərsiniz? Axşam deyəsən. Ölüm 4000. 5700 olacaq. 5700-ü də keçər. 4010. Nə olar, düşməyin də qadan abi, nə olar, düşmə, başınıza dönüm, düşməyin də, nə olar, qurban olsun. Onlar məni görürlər, qalxın, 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 onu görmədən artın, işdə artın. İşdə? Hı-hı. Yox, çaylarınız hazır. Baxın, hələ. Görün nə gözəldirlər. Hə? Bəhbət, çaya bax, hələ. Yanmayıb, o şəkərdir orada, yanmayıb, hara yanar? Gəldi, yox, yanmıyor. O şansını elə qoymuş. Heç şey olmaz. Sən o dəmir, ora taxta var. Ver mənə, ver mənə, mənə ver. Gördün? Neçə dəqiqə oldu ki götürdün? 14 dəqiq? 20 dəqiqəyə pişərdi o, məncə, yox. Nə dəqiqə niyə pişir ki? Altını qoydun şeyə. Heç nə olmaz. Qəşəng çıxıblar. Bəh, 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 bəh. Baxın. Çox qəşəngdir. Birini çıxart, qoy həyətə, tez mən onunla çay içmək istəyirəm. Edə, yəni balkona. Soysun. Baxın. Çox qəşəngdir. Bərdədən salamlar. Əla, super. Siz də eləyin evdə. Salam. Çox gözəl alınır. Məncə də qəşəngdir. Bax, bunlar da bax. 4100. Canlı yayımda 4100 adam var. Resept lütfən, Uğur, Harun, baş stendi yazacağım. Yaxşı çıxdı deyin, lütfən resept deyirsiniz. Heç bayaqdan resept istəyən yox idi. Yox, yenə istəyirdilər. Deyirəm, bəlkə bir 5 dəqiqə də qalsın, 3 dəqiqə. Məncə 2 dəqiqə də qalmalıdır, 20 dəqiqə də əsas olunca. Yox, 20 dəqiqə deyil, 15 dəqiqə. Hə? 180 dərəcədə 15 dəqiqə. Çox gözəl görsənlər. Ama yox, çox eləməyək, sonra o quruyacaqdır. Yox, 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 elə belə də. Hə, hə, bu biraz qalsın, biraz. Soysun. Nuş olsun yazılar. Çox sağ olun. Çox qəşəngdir məncə də. Pişib. Pişib, amma qaynardı deyə. Dəymə Boyu mən çay süzmüşəm, nə danışırsan? Çaylarımız hazırdır, mən onu hazırlaşıram çayla içməyə. Eşəngçəni belə düzəldəcəm burada bir gözəlliyi. Qutumuz da oradadır. Axşamınız xeyir. Bu, yox, bulku deyil. Piçeyni kimi də bulku deyil, görəcəksiniz, reseptdə də paylaşacam. Onu da düzəlt, gətir bura. Bircə saniyə, bircə saniyə gözün, onu da hazırlasın, görəcəksiniz, görəcəksiniz. Axşamınız xeyir olsun, çox sağ olun. Maşallah, 4000-dən artıq insan bizi izləyir hal-hazırda.
Süperdir. Gel, nə oldu? Gəlirəm. Oranı tutub saxlamışam ki, görüntüyə qoyasan. Gətir, qoy da. Günay səhifə aç, yemək səhifəsi. Elə öz səhifəmizdə paylaşırıq da, canım. Görsünüz, doğrudan qəşəng alındı, bax. Bu da lap belə gelpə, yepikli alındı. Qoyuram. Bəh, bəh, bunu bir skrin eləyin, belə qəşəng. Bir skrin eləyin. Düzdür, birimiz armududa içirik, birimiz yekə stakanda. Amma qəşəng olur. Bunu da belə düzəltsək. Görünüşü də çox qəşəng olur. Dən, dən, görürsün. Uşaqlarınız da çox bəyənəcəkdir. Gələn qonaqlarınız da çox bəyənəcəkdir. Bu hazınızda qalsın, niyə xəyal? Gülüş şarəsi qoyub. Hazırlayın, çox tez hazır olur. Undu, pesoqdu, yağdı, yumurtadı, qatıqdı. Nə qədər lazım olduğunu da qeyd edəcəyik. Resepti yazacaq da, resepti yazacaq, resepti mütləq götürün. Birinin içinə baxmaq istəyirəm, görüm nətər olubdur, linc olmayıb ki. Yox, olmaz. Prosto qaynardı, onu görə mən bölmədim. Qəşəngdir, baxın. İçi qəşəngdir. Qat-qatdı görsən. İstidir hələ. Hələ, onu belə aralı qoy-qoy soyusun, içən əcəcəm. Limonun şeyi, yəni qoxusu, qabığının qoxusu da buna xüsusi dad verir. Nuş olsun hər birinizə. Çox sağ ol. Final duru yağlarından bugün istifadə elədim. Finalın mətbəx yağından da hər zaman istifadə edirik. İnşallah görə gələn həftə Günay nə bişirəcək. Baxaq. Bundan gözəl olmalıdır. Müqayisə eləyəcək. Bunu da şəkilini çəkib qoyacağım. Sən gələn həftə bişirdiyini də çəkib qoyacağım. Və qoyacağım yan-yana, qoyacağım istoriyada. İstoriyada orada səs vermə eləyək. Görək hansımızınki daha qəşəkdir. Əla, mən razı. Əslində, indi də eləyə bilərik. Keçən dəfə sən bişirdiyindən, bu dəfə mən bişirdiyimi yan-yana qoyacağım. Keçin dəfə ki, sən bu da belə biləsin ki, yazıq o günə qalmışdı, amma özəcə qəşəkdir. Öpürün sizi. Nə yaxşı ki, varmışsınız, gecəniz xeyrə qalsın. Amma sizə sualım olacaq. Bu sualı indi canlı yayımı yerləşdirəndə qoyacağım. Tapan yox. Bizim xoşumuza gələn cavaba 50 manat hədiyəmiz olacaq. Qoy bir dənə bu xanıma cavab verim, üstməsin məndən. Əli Hasan 71. Can, onu mən qeyd eləmişəm həmin videoda. Qeyd eləməmişəm, siz indi girib qeyd eləyəcəm, orada görəcəksiniz. Öpürəm sizi. Gecəniz xeyrə qalsın, amma videonu mütləq izləyin, çünki cavab yazmalısınız. Yaxşı? Bye bye, gecəniz xeyrə. Öpürük. Resepti də qeyd eləyirəm. Resepti də özüm yazacam. Yazarsın. Hə, də yazdım. Bu bayaqdan dedim mən yazdım. Yaxşı da, bağla yerləşdir, ayda da.